Kanalımıza müraciət edən Novruz Əliyev bildirir ki, o 1997-ci ildə hərbi xidmətdə olarkən zabitlər baş verən mübahisə səbəbi ilə onun baş nahiyəsinə küt alətlə zərbə endiriblər. Vətəndaşın sözlərinə görə hadisədən sonra onda epileptik tutmalar başlayıb, hospitalda yatsa da daha sonra geri çağırılıb və hərbi xidmətini başa vurub. Deyir ki, epileptik tutmaları zamanı ətrafındakı insanlara pis rəftar edir, hətta onlara şiddət göstərir, lakin bunların fərqində olunur. 2003-cü ildən etibarən isə ikinci qrup əlillik təyinatı ilə aylıq müavinət alıb. Lakin keçən ilin mart ayında əlillik təyinatı ləğv edilib. Vətəndaş bununla bağlı aidiyyatı qurumlara müraciətlərinin nəticəsiz qaldığını, məhkəməyə müraciət etdiyini və məhkəmə prosesinin gedişatından narazı olduğu üçün şikayətini geri götürdüyünü bildirir. Təfərrüatlar video reportajda. 1997-ci ildə hərbi hissədən çağırıblar hərbi xidmətə. 97-ci ilin yanvarında hərbi xidmət vaxtı deməli prisiyadan qutarıb, prisiyadan sonra hardasa 3 ay sonra prisiyadan 3 ay sonra o zabitlərlə mənim zabitlər başımdan küt alətlə vurdular. Davanın da səbəbi o idi ki, nə bilim, gəz söyürdülər adamları, gəz söyürdülər, ondan sonra belənsi təhqir eləyirdilər. Onun üçün başımdan küt alətlə vurdular. Ondan sonra hardasa 10-15 gün sonra məndə başladı epilepsiya, ağzımdan köpük gəlib yıxılmaq. Belənsi xəstəliyi məndə baş verdi. Oradan məni qospitala götürdülər. Qospitalda bir ay yatdım. Bir ay müddətində qospitalda yatdım. Onda kağızı hamısı var, çıxartdırmışam. Epikrizə yazılıbdır ki, baş beyin travması yazılıbdır. Qospitaldan çıxandan sonra da yenə də hərbi hissədə belə tez-tez xəstələnirdim, amma baxan yox idi. Durumuma baxmayaraq, mən yenə də qaytardılar hərbi hissəyə. 2 il yarım hərbi hissədə xidmət elədim, 97-ci ildən 99-cu ilə kimi də. Tez-tez xəstələnirdim, onu balnisaya apardılar. Balnisa, bu xəstəliyin öz balnisasının adı nə idi oranın? Həmin balnisada qeydiyyatı aldılar mənə. İndi pulsuz dərman da alıram. Elə hər gün dərman içirəm mən epilepsiyaya qarşı. Keyləşirdi başım, ondan sonra özümdə olmurdum. Elə olurdu ki, bilmədən yıxılırdım. Özümə gələndə elə olubdu ki, yan yörəmdə kimsə olub, onları da vurub eləmişəm. Belə şeylər də olubdu. Mənə kimiş gəlib kömək eləyib, özümə gələndə, tam özümə gəlmirəm də, yağa duranda belə vurub eləyirdim. Özümə gələndə də üzr istəyirdim ki, bağışda yana belə şey məndə olur, xəstəliklə əlaqədar. Ondan sonra 2003-cü ildən, axır ki, pensiya, ikinci qrup mənə pensiyaya yazdılar. Yəni, o vaxta kimi heç pensiyada yazmırdılar. Səbəb də o idi ki, yəni başlarından yerdilər də. O vaxta hər şey, yenə də hər şey pulla da. Nə vaxt gedirdin, pulla. Pensiyanda yazmaq istəmirdilər. Axır ki, bir təhər pensiyanda yazdırdım. İndi 19 ildir də. Keçən ilin mart ayında kimi pensiya alırdım. Mart ayından önce pensiyanı da kəsdilər. Əsas gətirdilər ki, 5 illik, fitekin 5 illik indi tamam olubdur. Beləncə 5 illik. Yəni təzədən fitekdən keçməlisin, balnisada yatmalısın. Getdim fitekdən keçməyə, fitekdən bir təhər komissiyadan keçəndə komissiyadan keçmişəm, yoxladılar məni, bütün xəstəliyimiz adını yoxladılar. Doğrudan da görürlər, var xəstəliyi. Dedilər, bir dəqiqə çıxıb çölə, yəni qərara gələk, təzən çağıracaq. Təzən çağıranda mənə dedi ki, gəl sən ikinci qrupu, üçüncü qrup eləyək. Mən soruşdum ki, yəni nəyə görə üçüncü qrup eləyirsən, nə yazılıbdırsa, ikinci qrup yazılıbdırsa, ikinci qrupu da yaz, eyni şey alaq. Nə qədə elədim, yazmadılar. Axırda mənə dedilər ki, sən kağızında başı sən epilepsiya xəstəsi deyilsən. Nə qədə elədim, sübut eləyəmədim. Yəni, kağızı da özüm yaxşı oxuya bilmirdim. Apardım təzədən kağızı, sabahsı gün balnisada yoxlatdım. Doğrudan da yazılmışdı, epilepsiya yazılmışdı. Göstərdilər mənə, harada yazılmışdı. Bu dəfə komissiyaya gedəndə nə qədər istədim, komissiyanın qəbuluna düşüm ki, mənə tanıyırdılar.
bırakmırdılar qəbula. Orada axırda polislərlə dalaşdım. Nə qədər içəri girmək istəyirdim, polislər qoymurdu. Axırda polislərlə əlbəyaxa dalaşdım eləncək. Mən şöbədən polis çağırdılar, polis maşını gəldi, mənə aparsınlar. Polis maşınına gəldi. Polis maşını gəldi mənə aparmağa. Axırda baxdı ki, özü xəstələnmişdim həmin vaxt dalaşanda. Nervin olub xəstələnmişdim. Baxdılar ki, oradan da püskündəyəm. Yəni yazığı gəldi, ya nədirsə. Baxdı, dedi ki, sən burada sənin işin düzəlməyəcək. Ondan sonra bunları məhkəməyə ver gedən, inzibati məhkəməyə. Məhkəmə düzəldəcək sənin kimi. Oradan getmişəm inzibati məhkəməyə. Bir təhər güclə ərizə yazdırmışam, orada da hər şey pulla. Bir təhər güclə birin insafa gəlib yazdı, pulsuz mənim üçün ərizəni eləncək. Nəsə məhkəmə günü təyin olundu mənə. Məhkəmə günündə iki nəfər gəlmişdi, qarşı tərəfdən də, komissiya tərəfdən. İki nəfər gəlmişdi, cavan qız uşağı. Nəsə məhkəmə onlara sual verdi ki, bəs mənə də əsas gətirdilər ki, sən 10 gün balinçada yatmışsan. 10 gün ərzində 4 dəfə prispum olubdur. Görüb balinçada hamısını yazmışdı da kağıza. Bütün həmişə də mən deyirdilər ki, ona 10 gün yatmışsan, az yatmışsan deyənə sənə pensiya yazılmır da. Qızlara sual verdi, bəs yaxşı, bu 10 gün yatıbdır, bəs nə qədər yatmalı idi ki, buna pensiyası təzdən düzəlsin də. Qızlar da tutula-tula biri 2 ay, biri 3 ay, biri 4 ay belə. Axırda 6 ayda ilişdilər ki, hə, bu 6 ay yatmalı idi ki, bunun pensiyası düzəlsin. Hə. Nəsə, hakim də beləncə dedi ki, onda sənin işini saxlayaq gələn aya, gələn ay baxarıq sənin şivədə. Gələn ay getmişəm təzdən təyin olunan gündə, təzdən getmişəm məhkəməyə. Yəni, bu dəfə məndən sənədləri tələb eləmişdi. Poliklinikadan demişdi ki, sənədləri gətir yenə. Məhkəmə o vaxtda həmin sənədlərin üstünə baxdı elədi, dedi ki, burada bir dənə sənətin hansısa rəqəmi düz deyil, o bir sənətdən düz gəlmir. Nəsə, o yanına baxdı, bu yanına baxdı. Dedi ki, sən işivi saxlayaq gələn aya, işivi yenə də gələn aya saxlayaq, amma ki, dəqiq gəl yenə gələn ay. Getmişəm nazirliyə, əhalinin sosial nazirliyinə. Getmişəm ora, orada da deyirlər ki, sən işin məhkəmədədirsə, biz baxmırıq bu işlərə. Get məhkəmə ilə həll elə. Getdim təzdən məhkəməyə ərizə yazdım ki, sizin məhkəməniz lazım deyil. Tabi, bu cürlə məhkəmə aparırsınızsa, qanun, qayda heç nə işləmir, məhkəmənin qanunun zada heç işləmir. Azərbaycanda demək olar ki, işləmir. Nəsə, orada ərizəni yazdım, məhkəmə ilə eləncə qutarandan sonra ta nazirliyə gəlmişəm. Nazirlik bu dəfə mənə deyir ki, gib təzdən balinçada yatmalısan. Heç xeyri olmayacaq mənə gəlir. Bu günlərdə çıxmışam, evdə lampanı dəyişirdim, taburetkanın üstündən yıxılmışam, xəstələnmişəm, taburetkanın üstündən yıxılmışam. Ay yarımdır ki, evdə yatıram bilənsinə. Məsələ ilə bağlı Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyi tərəfindən kanalımıza bildirilib. Stat. Əliyev Novruz Hüseyin oğlunun əlilliyinin qiymətləndirilməsi tibb müəssisəsi tərəfindən elektron sistemə daxil edilmiş göndəriş əsasında aparılıb. Müəyyən edilib ki, vətəndaşın əlavə müalicəyə ehtiyacı var. Həmçinin müalicə müddəti az olduğuna görə ixtisaslaşdırılmış müalicə məsləhət görülür. Bu səbəbdən ona e-sistem üzərindən imtina qərarı verilib. Bununla belə Novruz Əliyev Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin Yerli Tibbi Sosial Ekspert Komissiyası tərəfindən əyani müayinə ediləcək. Əyani müayinənin nəticəsinə uyğun olaraq şəxsin əlilliyi ilə bağlı müvafiq qərar veriləcək. Statın sonu.